Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Naxçıvan Muxtar Respublikasında toyların keçirilməsinə icazə verilib. Yeni Sabah Sputnik Azərbaycan istinadla bildirir ki, bu barədə Azərbaycan 24 portalına Naxçıvan Muxtar Respublikasından məlumat verilib. Məlumata görə, şadlıq evlərinə qonaqların sayı 40 nəfəri keçməməklə toy məclislərini təşkil etmə icazəsi verilib. Elə dünən bir toy məclisinin keçirildiyi bildirilir. Qeyd edək ki, Azərbaycanda artıq bir ilə yaxındır ki, toyların keçirilməsinə icazə verilmir. Ölkə ərazisində xüsusi karantin rejiminin müddəti isə bu il iyunun 1-nə dək uzadılıb. Rusiyanın Kommersant qəzetinin yazdığına görə Azərbaycan İrəvanın əsirlər, Bakının isə diversant kimi qələmə verdiyi Ermənistanın 73 vətəndaşını 3 şərtin yerinə yetirilməsi müqabilində azad edəcəyini bildirib. Yeni Sabah xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Birincisi, Ermənistan Dağlıq Qarabağ Silahlı Qüvvələrini çıxartmalı, ikincisi, işğal altındakı Kərki kəndi boşaldılmalı və üçüncüsü, Qırmızı Bazardan Şuşaya gedən yol Azərbaycan ordusunun nəzarəti verilməlidir. Əgər Kommersantın iddiası doğrudursa, Xocalının və Şuşanın bütün kəndlərinin təhvil verilməsi də ikinci şərtə əlavə edilməlidir, deyə politoloq əlavə edib. 1994-cü ildə mayın 12-sində atəşkəs elan olunduqdan sonra Ermənistan Silahlı Qüvvələrinin birləşmələri işğal etdikləri Azərbaycan ərazilərində möhkəmlənmə və müdafiə işləri aparmağa başladılar. Bunların arasında Seryan Ohanyanın adını daşıyan Ohanyan xətti xüsusi yer tutur. Həmin xətt ələ keçirilmiş mövqələrin saxlanılması rəqibin qarşısının alınması üçün kompleks şəkildə qurulmuş güclü maneədir. Kompleks müdafiə səngərlərindən uzun və qısa müddətdə atəş mövqələrindən tank əleyhinə xəndəklərdən, Tel məftil sədlərindən qarışıq mina sahələrindən və komanda məntəqələrindən ibarətdir. 2016-cı ilin aprelində bu xəttin yarılması onun keçilməzliyi barədə yaradılmış mifi dağıtdı. Azərbaycan Silahlı Qüvvələrinin birləşmələri bir neçə yüksəkliyi geri qaytardıqdan sonra Seyran Ohanyan müdafiə naziri vəzifəsindən azad edildi. Ohanyan bəlkə də özünü Fin Marşalı Karl Mannheim ilə müqayisə etmək istəyirmiş. Mannheimin 20 il ərzində qurduğu müdafiə sistemi Sovet qoşunlarının qarşısına almışdı. Ohanyan isə bunu bacarmadı. Üstəlik, aprel döyüşlərindən nəticə çıxarmadı. Səd Ağdam, Xocavənd, Füzuli və Cəbrayıldan düz İran sərhəddinə, Araz çayına qədər bütün ərazini əhatə edirdi. Erməni hərbçiləri ərazini bufer zonası hesab etdikləri üçün onu qoşunların təmas xətti boyunca salıblar. Ağdamın işğaldan azad edilmiş mərzili kəndindən tank əleyhinə xəndəklər arasında məsafələr 500 metrdir. Məftillərlə əhatələnmiş bu aralarda əlavə maneələr yaradılıb. Hər maneənin qarşısı və içərisi mina döşənib. Ərazi minadan tam təmizlənmədiyinə görə sahələrə daxil olmuruq. 44 günlük müharibə dövründə və ondan sonra ordu nə üçün birbaşa Ağdam istiqamətindən hücuma keçmədi sualını tez-tez verilirdi. Ərazini diqqətlə nəzərdən keçirəndə qarşıdakı geniş düzənlik, xırda təpəlikləri görmək mümkündür. Bu tip ərazilərdə hücuma keçmək təhlükəlidir. Qarşı tərəfin müdafiə xəttini yarmaq vəzifəsinin öhdəsindən bəlkə gələ bilərsən, amma bu zaman canlı qüvvədə, texnikada çox böyük itkilər verəcəyini hesaba qatmalısan. Düzənlikdəki çoxsaylı mühəndis qurğuları müdafiə imkanları genişləndirir. Hücum edən ordu bir maneəni keçən kimi dərhal başqa maneə ilə üzləşir və proses davam etdikcə itkilərin sayı da artır. Maneəyə ilişmiş hərbi birləşmənin məhv edilməsi olduqca asandır. Çünki belə halda əsgərlər və texnika hərəkətsiz vəziyyətə düşür. Yəqin ki, Azərbaycan ordusu coğrafi mövqeyi, ərazinin relyefini nəzərə alaraq əks hücum əməliyyatlarını əsasən cənub istiqamətdən həyata keçirdi. İşğal zamanı qarşı tərəf ərazidə qurulmuş termal kameralardan 30-40 km enində, 30-35 km dərinliyində xüsusən Ağdam, Füzuli, Ağcabədi, Xocavənd istiqamətində mülki obyektləri, hərəkət marşrutlarını, təminat yollarını müşahidə edə bilirdi. Komanda məntəqəsinin ən maraqlı detalı onun qapısı olub. Təxmini hesablamalara görə çəkisi 3-5 tondur və artilleriya zərbəsinə davamlıdır. Əvvəl bu qapı elektron qaydada açılıb bağlanırdı. Erməni əskərləri buranı tərk edəndə bütün elektron və kompüter sistemlərini dağıdıblar ya da özləri ilə aparıblar. Komanda məntəqəsinin qapısı kimi divarları da sənayedə istifadə olunan konstruksiyalardan qurulub. İçərisi isə metro tunelini xatırladır. Bütün məntəqə 2 mərtəbə və 1 müşahidə nöqtəsindən ibarətdir. Birinci mərtəbənin girəcəyi Gələcəyində sanitar qovşaq yerləşir. İçəridə bir neçə kiçik otaq var. İkinci mərtəbə isə bir böyük, üç kiçik otağa bölünüb. Ehtimal ki, əsas monitorlar məhz bu otaqdadır. Hazırda bura kazarma kimi istifadə olunur. Komanda məntəqəsindən o yana Ağdam, Füzuli magistralının Xocavənd rayonuna girən hissəsi rayonun Qarakənd kəndi,
Lap yuxarıda Ana Fəryadı adlı abidə də aydın görünür. 28 il bundan əvvəl 1991-ci il noyabrın 20-sində məhz bu ərazidə Qarakənd yaxınlığında Ermənistan əskərlərinin atəşi nəticəsində Azərbaycanın rəsmi şəxslərinin də içərisində olduğu vertolyot qəzaya uğramışdı. Nəticədə vertolyotdakı 22 nəfərin hamısı həlak olmuşdu. Ağdam-Füzuli magistralından ara sıra mülki ermənilərin avtomobilləri keçir. Yolun qırağında Qarakəndə məskunlaşmış ermənilərin malqarası otlayır. Bir qədər aralda isə qarşı tərəfin müşahidə məntəqəsi yerləşir. Azərbaycan əskəri yüksəklikdən hər şeyi nəzarətdə saxlayır. Noyabrın 10-undan bugünədək ətraf ərazilərdə insident qeydə alınmayıb. Bloger Mehman Hüseynov deyir ki, bir neçə ay öncə başladığı silsilə korrupsiya araşdırmalarına davam edə bilmir. Onun sözlərinə görə martın 14-də bu araşdırmalar üçün çəkiliş apardığı dronunu polis müsadirə edib. Məmurların qeyri-qanuni yollarla əldə etdiyi gəlirlərlə tikdiyi mülkləri biz dronlarla çəkib vətəndaşlara göstərirdik. Bu da sosial şəbəkələrdə marağa səbəb olmuşdu. Görünür, bu hakimiyyəti narahat edib, sırf bizim fəaliyyətimizin qarşısını almaq üçün həmin dronu bizim əlimizdən alıblar. Polis bunu bizə belə izah etdi ki, dronun ölkəyə icazəli gətirib-gətirilmədiyi araşdırılacaq. Mehmanın dediyinə görə polis yalnız ölkəyə icazəli gətirildiyi aşkarlanarsa, dronu ona qaytaracaq. Deyib. Daxili İşlər Nazirliyi də media açıqlamasında məsələni araşdırdığını bildirib. Oxşar problemlə 2018-ci ildə ictimai fəal Bəxtiyar Hacıyev də üzləşib. Onun ABŞ-da aldığı dronu Bakı Havalimanında gömrük əməkdaşları ölkəyə buraxmayıblar. Onlar bildiriblər ki, bunun üçün dövlət qurumlarının icazəsi olmalıdır. Bəxtiyar Hacıyev deyir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara göndərdiyi məktublara bir neçə aydan sonra cavab gəlib. Bir qurum yazdı ki, məqsədə müvafiq deyil, başqa biri yazdı ki, İndi bununla bağlı qanunvericilik hazır deyil. Axırda mən xarici səfərlərimdən birində dronu götürüb bir ölkəyə apardım. İnkişaf etmiş bir çox ölkələrdə mülki istifadə üçün dronlardan istifadə çox sadədir. Sadəcə orada qaydalar var ki, dronu harda uçurmaq olar, harda yox. Bəxtiyar Hacıyev düşünür ki, Azərbaycan hökuməti də dron məsələsində xarici ölkələrin təcrübəsini öyrənib tətbiq edə bilər. Prezident İlham Əliyevin 12 yanvar 2018-ci il tarixli fərmanına əsasən pilotsuz uçuş aparatları ilə bağlı məsələlər Dövlət Mülki Aviasiya Agentliyinə həvalə edilib. Agentliyin hüquqşünası Ələsgər Abdullayev Turan İnformasiya Agentliyinə deyib ki, ölkəyə dronların gətirilməsi və tətbiqi üçün 5 dövlət idarəsindən elektron formada icazə almaq lazımdır. Bunlar Nəqliyyat Rabitə, Yüksək Texnologiyalar Nazirliyi, Xüsusi Dövlət Mühafizə Xidməti, Dövlət Təhlükəsizlik Xidməti, Dövlət Sərhəd Xidməti və Müdafiə Nazirliyidir. Ələsgər Abdullayev bildirib ki, bu qanunun tələbidir və bu tələbə əməl olunmalıdır. Azərbaycan xarici praktikanı kör-körani şəkildə təkrarlamamalıdır. Müxtəlif ölkələrdə bu məsələlər müxtəlif şəkildə həll olunur. Qarabağdakı erməni hərbi birləşmələr çıxarılır. Müxtəlif mənbələr və proseslər bu haqda informasiyanı təsdiqləyir. Qarabağda yalnız yerli ermənilərdən ibarət bölmələr qalacaq. Ermənistandan Qarabağa hərbi çağırışçılar göndərilməyəcək. Ermənistan vətəndaşları arzu edərsə müqavilə ilə hərbi xidmətə keçə bilərlər. İnformasiya hələ ki bu yöndədir. Qarabağda Ermənistan ordusunun təxminən 20 minə yaxın hərbçisi var. Nikol Paşinyanın kapitulyasiya imza atmasının səbəblərini izah edəndə 20 min əskər mühasirəyə düşəcəkdir. Sözlərinə istinadən bunu deyə bilərik. 20 minlik hərbi kontingentin çıxmasına paralel hərbi texnika da çıxarılmalıdır. Bölgədə sülhməramlı kontingent az saylı erməni qoşun qalır. Qarabağda erməni qoşununun hələlik mövcudluğuna Bakının səssizliyi siyasi proseslərin inkişafına uyğun görünür. Ermənistanın hərbi mövcudluğu Qarabağdan çıxarılır. Beləliklə, masada Bakı, Ankara və Moskva qalır. Bu ikilinin birə nisbətdə Bakının xeyri nədir? Ermənistanda Paşinyan hakimiyyəti seçkiyə hazırlaşır və Bakı indiki halda regiondakı əməkdaşlığı qəbul etməyənlərin, yaxud hakimiyyətə gələrlərsə bu əməkdaşlığı yenidən müzakirəyə çıxacaq qüvvələrin əlində oynamaq istəmir. Bu kontekstdə erməni ordusunun Qarabağdan çıxarıldığı xəbərinin İrəvan tərəfindən rəsmi təsdiqi də gözlənilməməlidir. Hərçənd iki mənbə informasiyanın təsdiqinə əsas yaradır. Separatçıların nümayəndəsi Balasanyanın dedikləri Ermənistan hökumətində adına açıqlanmayan yüksək vəzifəli məmurun Baqramyan 26 Telegram kanalına dedikləri. Proses nə vaxt başlayır, yaxud başa çatır? Əsas sual budur. Çünki indiyə qədər belə informasiya yayılsa da çıxarılma gerçəkləşməyib. Bu haqda dəqiq informasiya hələ ki yoxdur. Lakin yenə iki amil müəyyən versiyalar irəli sürməyə imkan verir. Birincisi,
Adını açıqlamayan yüksək vəzifəli məmur bildirir ki, çıxarılma prosesi başlayıb. Nikol Paşinyan ötən həftə Qarabağda hərbi xidmət keçən övladlarının Ermənistana qaytarılması tələb edən valideynlərlə görüşdə 2 həftəlik möhlət istədi. Bu detal prosesin başladığını, 2 həftə sonra etiraz edən valideynlərin istəklərinin yerinə yetiriləcəyi versiyasını da önə çıxarır. 20 minə yaxın erməni hərbi kontingentinin çıxarılmasından sonra Qarabağda silahsızlaşdırmanın birinci mərhələsi tamamlanacaq. Bölgədə qalacaq yerli ermənilərin təqribi 5 minlik silahlı dəstəsi artıq növbəti mərhələnin işidir və bu daha asan olacaq.